işlerinden ve bunu tabii ki təşkilatı kabul edersiniz. Çünkü milli bayrak meselesi var, himn meselesi var, dövlət meselesi var. Ölkənin en bilmemeli komandası da belə götürən futbolda. Yani fikirləşmədən burada da bir, yani bu bizim peşəmizdir. Yani bizim kimi mütəxəssislər biz gecə hansı saatlar olsun, səhərə yaxın olsun. Yani biz hər dəqiqə, hər bir deyə futbolda olan inkişafı görür və onu cavablandıra biləcək insanları. Hansı bir deyək çətinliyi varsa bu futbolun, haradasa biz deyək, yani oxumuşuq, 100% deməyimiz yani doğru olmaz. Yani en azından 80-90% bu peşəyə artıq biz yiyələnmişik. Futbolçu kimi heç, yani buna biz 100% hazırdıq. Ancaq məşqçi kimi, yani dahi bu Qurandan gəlibdir, Leylin adına çıxırdılar. Oxumaq, oxumaq, hər zaman oxumaq, yani öyrənmək de ondan bərabər. Biz bəli, gündəlik təhsilimizi artırmaq üçün, bilgimizi, savadımızı artırmaq üçün kompüter bu günləri var. Kompüter arxasında bilgilərimizi artırmaq üçün biz gündəlik deyək məşq proseslərindən maraqlanırıq. Mənə gəlir ki, bu günləri Azərbaycanda əksər uşaqlarımız ki, yani bizim devrimizə düşən futbolçular var. Adları çox-çox sadalamağa xoşlamıram. Kimisi adını... Unudarsınız mı? Unudaram, yox. Vaxt görsüz birdən darlıq olur. Bəli. Ad çəkilməyəndə həmin o qardaşlarımız hamımız çin-çinə oynamışıq. Onların adını çəkməyəndə sonra görsən olur birdən zəng ki, ya özün bilirsən ki, vacib bir qardaşın birin ikisinin adını çəkmirsən, düzgün düşmür. Mən elə gəlir ki, mənlə bərabər həmin o uşaqlar hər zaman, hər dəqiqə millinin sükanın arxasında işləyib, keçib yəni işləməyə hazırdırlar. Birincisi bizim üçün böyük şərəfdir, millinin baş məşqçisi olmaq. Nəinki birincidən gedir, istəyir olimpiya yığma komandası olsun, aşağı yaş qrupları olsun, hər bir Azərbaycanlı övladına şərəfdir orada işləmək. Bu günləri də həmin o işləyən qardaşlarımız ki var, balaca və böyük qardaşlarımız, onlar da şərəfdən öz işlərinin öhdəsindən gəlirlər. İndi uğursuzluq var, uğursuzluq onların adına bağlanmalı deyil. Ümumi uğursuzluq sistemdən asıldı, strukturadan asıldı. İnfrastruktur demək olar ki, yəni özünü göstərmir. Yəni bir dənə proqram canlıda, məsəl üçün, mən çox istəyərdim ki, Firuz Abdullah, məsəl üçün, mən jurnalistlərin içində çox savadlı qardaşlarımızı tanıyıram, Azərbaycan övladlarını. Bu günləri futbolda inkişafı bir şeydə görürəm. Bir şeydə. Jurnalistikada, televiziya mədəniyyətində mən futbolumuzun inkişafını çox bəyəndim. CBS kanalıdır, sizlərsiz, bəli, saytlarımızdır, hamısı çox savadlı olan qardaşlarımızdır, Azərbaycan balasıdır. Futbolumuzu inkişaf etdirmək naminə hansı temada, mövzuda deyirsən, o həmin o bizim qardaşlarımız həmin o temanı, mövzunu yarada bilirlər. İctimai televiziya, o günləri Aqil Abbas da orada çıxış elədi. Bizim qardaşlarımız, jurnalistlərimiz orada çıxış elədi. Çox ürək açan bir verilişdir. İnkişaf oradan. Bax, artıq o diskussiya oradan başlayıbdır ki, harda bizim əksikliyimiz var? Nəyə görə biz uğursuzuq? Yəni, orada verilməyən suallar bizim o jurnalistlər tərəfimizdən verilir. Ancaq mən çox istəyərəm ki, o canlı verilişə məhz Elxan Məmmədov çıxsın, Firuz Abdullah diksəsi çox gözəl olan bir qardaşımızdır. Savadlıdır, çalışır bütün suallara cavab versin. Ancaq hər bir şeyə Firuz Abdullah cavab verməli deyil. Mən çox istəyərəm ki, futbol mütəxəssislərin içindən Azərbaycanda pro kateqoriya almış və keçmiş deyək, veteran, biraz bizdən yaşlı nəsil olan veteranlardan bərabər Elxan müəllimlə canlı bir veriliş yaransın, Rövnəh müəllim də orada iştirak eləsin və o bizim suallarımıza cavab versin, jurnalistlərin yox. Onda baxaq görək, bizim əgər o əsihlərimizin hamısını o insanlar cavab verəsi olsa, biz onda bilərik ki, harada bizim əsihliyimiz var. Məhz həmin o əsihlikdən yapışıb, biz o işin üstünə gedə bilərik. Mən onu istəyirəm. Bu günləri odun alovun içinə Firuz Abdullahını atmaq lazım deyil. Lazımdır
Elxan müəllim yenə deyirəm, çıxağın, oturağın orada danışağın, hansı əsihlərimiz var, orada həmin o pro kateqoriya qutarmış, A kateqoriyası olmuş, veteran olan insanların sualına bir-bir cavab verək görək, nəyə görə futbolumuz bugündədir və burada olan insanların çoxu işsizdir. Məhz nəyə görə 8 komandamız var, nəyə görə bu duruma düşmüşük və bir xal qazandı. Və həmin o məşqçilərə gələn məşqçilərimiz bir xal qazanır, Abradoviçi də U21-də da yəni 1-0 uduzanda sevinirik. 3-0, 4-0, 5-0, 6-0 mənə elə gəlir ki, nəinki Ramiz Məmmədov, yenə deyirəm, Azərbaycanda bu günləri savadlı mütəxəssislərimiz çoxdur. Öz futbolundan özünə ad qazanmış bizim veteran futbolçularımız ki var, özü de yeni nesil, gənc nesil veteranlarımız. Da mən Vaqif mənim Ağa Səlim Əsgər müəllimin adını çəkmirəm. Ancaq gənc bizim məşqçilərimiz var ki, Olimpiya milli komandasına çox rahat işləyərlər və gözəl də nəticə verirlər. Mənə çox maraqlıdır ki, Abradoviç hansı müsbət deyək, nəticələrinə görə, komponentlərinə görə, məhz dalbadala iki çıxıldı bu adam baş məşqçi işləyir. Nəyə görə? Hansı göstəricilər oldu ki, buna iş verdik? Bu sualları biz bax həmin o momenti mən istəyərəm ki, canlı yayımda məhz Elxan müəllimə bizim kimi, mənim kimi mütəxəssislər sual versin ki, nədə bizdən artıqdır? O bir dənə məndən artıq nədə ola bilər? Ola bilər 1-2 santı boyda məndən artıq olar. Bir də ingilis dilini bilər. Ancaq hər bir gənə deyirəm, dövlətlər var ki, dövlət başçıları var. Hər birinin yanında səlis ingilis dilini bilən və onu tez tərcümə eləyə bilən mütəxəssislər var. İngilis dili hökm deyil ki, mən öyrənim. Mənim bilgim futboldan olsun. Əsas futboldan. Futboldan. Ancaq mənim bilə bilmədiyimi tərcüməçimiz var da, tərcüməçi olsun, istəyir konferanslarda, istəyir UEFA-da, istəyir FIFA-da. Bizim fikrimizi o insanlar öz diksiyasından tərcümə eləyib bütün insanlara çatdıra bilər. Qutardı, getdi. Ramiz müəllim, xatırlayıram, təxmini sizinlə söhbət edərkən, Bertie Fox dönəmində sizin Bertie Fox'un köməkçi, məkçi yerinə namizədiniz irəli sürmüşdü. Yanımdadır, həmin dövrdə çox yazılırdı mətbuatda da. Bəli. Və onu nədən qəbul etmədiniz həmin dövrdə və bəlkə o dövrdə bu təklifi qəbul etsəydiniz, indi bəlkə bugünkü gündə daha çox ön planda olardınız. Bildiniz də nə mənim?